Tamam, bir salam verir abi. Ve araya bir hamızı gelir maskatıyla hitap etmesini, yani başkancaya gelir maskatıyla hitap etmesini, yani hemen sözü kurumuzun kızıyetine bilmestiren Gölge Nikolova ve Canan Nikolov, yani onu dedim ki, bak, bu lahiyyənin həyata gəlməsindən əvvəldə ideyənin bağlı saxladıq və dəstəkli qalqa verilər və indi söz verirəm, bu lahiyyə bağlı və öz sözünü bilmişsiniz. Hörmətli xanımlar, əziz futbolçular, əziz qonaqlar, yeni kalendərə çox təbrik edirik. Давайте продолжим того языка, который я знаю. Я очень рад, что наши коллеги в этом году вышли с этой авангардной и, по-моему, очень гюзел идея, что привлечь самых красивых представителей азербайджанской, скажем так, хорошей половины народа участвовать в этом. Я думаю, что и наши футболисты не против, так как они очень красиво, скажем так, да, их рекламировали. Еще раз спасибо за участие, поздравляю с этим хорошим календарем. Желаю вам всего наидоброго и всего наилучшего, и всего наиуспешного на наступающим Новым годом. Сал, чок сал. Sevgi, xoşbəxtlik və yeni ildə 2014-də ancaq yaşıl ışıl olsun bütün işlərimizdə. O ki, qaldı kalendara, indi uşaqlarla da baxdıq, çox gözəl bir kalendar alındı. Xanımlarımız da bizi təqdim edən xanımlar da çox gözəl xanımlardır. Onlara da çox sağ ol demək istəyirik ki, hələ bizi seçdilər, bizim maykalarımızı götürüb geyindilər. Həm də ki, kalendara baxanda əlbəttə ki, biz çox istəyərdik ki, bizim xanımlarımız da meydançılarda çox olsunlar. Çünki həm necə deyək, bizim dostlarımız oğlan, yəni çox sırf futbola gələn hələ bizim uşaqlardır. Xanımlarımız az olur, amma son vaxtlar həm millinin oyunlarına, həm də klubların oyuna xanımlar cəlb olunur. Çox sevinci xaldır, amma yenə də o birisi dövlətlərə baxanda, Türkiyə baxanda meydançılarda görərik ki, çox sərlə bəlkə də xanımlardır. O da onların hər dəsə futbola gördüyü gözlərlə, baxdığı, bizə baxdığı gözlərlə tam başqadır və ona görə də biz də istəyərdik ki, bizim xanımlarımız meydançalarda çox olsun və bizə azərkeşlik eləsinlər. Nə qədər siz çox olsanız, o qədər də bizim də azərkeşlərimizin sayı da çox olar. Sizi bir daha da təbrik edirəm. Çox sağ olun. Allah razı olsun.